Axşamınız xeyir, Real TV izləyiciləri. Biz Bakı Dəniz Vağzalındayıq. Məlumunuzdur ki, bugün Lənkəran yaxınlığında İrana məxsus quru yük gəmisi batıb və onunla bağlı olaraq orada xilas etmə işləri aparılıb. Həm Dövlət Sərhəd Xidməti, həm də Fövqəladə Hallar Nazirliyi orada xilas etmə işləri aparıb və 9 nəfər heyət üzvünü onlar xilas ediblər və biz efirimiz boyunca məlumat vermişdik ki, onlar artıq Bakıya yola düşüblər və Sərhəd Xidmətinin gəmisi ilə onlar Bakıya gətiriliblər və budur həmin gəmi sahilə yanalıb və həmin 9 nəfər heyət bax orada içəridədir. İndi biz ora gedirib onların yoxlanılması prosesi gedəcək və ondan sonra 9 nəfər heyətin hansı hissəsinin xəstəxanaya, hansı hissəsinin isə artıq evə buraxılması o məsələsinə baxılacaq. Ona görə də biz izləyin. Kameraya icazə verin. Kamera evdə icazə verin. Mən təsir edirəm. Bu mən çıxmışam.